Orda polisin həddində idim ki, qiymət versin o adam deputat statusu səlahiyyətini aşır yaşımır. Biz burada nə görürük? Polisin yəhəsi var. Amma deputatın yəhəsi yoxdur görünür. Hər dəfə gedəndə yolda, məsələn, mən piyada gedəndə iş yerinə partiya gəlib gəlirəm. Polislərlə görüşürük, bəlkə mərhəban görüşürük, nəyinirik, salamlaşırıq, bəlkə pandemiyayla bağlı söhbətlər olur. İndi mən biz ancaq bir şey düşünürəm. Mən və digər deputatlar. Bundan sonra biz gedəndə necə eləyək? Polisiya görəndə onlar bizə hərbi salam verir. Biz hərbi salam verək. Yoxsa 10 metr, 20 metr kənardan qaçaq? Ali qanun verici hakimiyyəti orqanı kimi parlamentin mən bilmirəm ki, necə xatırlanacaq. Bu qədər biz özümüzü aşağılaşdırırıq. Bunun üçün bir barışlırdım çıxıb gedərdik orada da. Xəsarət yetirib eliyib də. Nəbərsə məsələni gündə bir dənə hərabımızı bir adla götürür. İndi sabah polis ə, nə bilmən deputat səlahiyyətindən məhrum edəsinlər, nə, nə bilmən parlament. Onda elə cəmal düzdür, elə buraxılıb təzə seçki keçəcəsiniz də. Təhr müəllim, sizin bu çıxışınız sözün düzü çoxda başa düşülən deyil. Mən sizə deyəcəm niyə. Mən sizi dəvət eləyəcəm və mən sizə bir səsi qulağa astıracam. 10 dəqiqəlik səsi siz orada eşidərsiz. Kim kimi təhqir eləyir? Bu nə deməkdir ki, Milli Məclisin yəsi yoxdur, deputatın yəsi yoxdur. Deputatın yəsi Milli Məclisin yəsi xalqdır. Ancaq bizim deputat görüm necə hərəkət eləyib. Şəxsən mən sizi dəvət eləyəcəm kabinetimə. Mən sizə həmin o səsi qulaq asmağa məcbur eləyəcəm. Mən özüm çıxacam, amma siz qulaq asarsınız onu. Ondan sonra görüm siz bu haqda belə danışa bilərsiniz, yoxsa yox.